Salam, əziz və dəyərli izləyicilərim. Bugünkü videomda çox maraqlı videodur. Sizin üçün çox vacibdir, çox maraqlıdır. Qulaq asın, xahiş edirəm. Ələxüsus xərçəng xəstələri qulaq asın. Zəncir otu haqqında çox xahiş eləmişdiniz. Mən 1-2 il bundan qabaq çəkmişdim bu haqda video. Amma yenə də suallar verirsiniz. Bilirəm ki, mənə çox inanırsınız, güvənirsiniz. Mən çox dərindən araşdırıram. Oxuduğum kitabların sayı hesabı yoxdur və çoxunuz da inandığınız üçün, güvəndiyiniz üçün mən deyənləri eləyirsiniz, öz sağlığınıza qovuşursunuz. Şükür olsun Allahıma. Bu məni çox sevindirir. Baxın, bu insanlar kimi belə dualar yazırsınız, var olun, dua yazan əlləriniz var olsun ki, əziyyətə dəyər verirsiniz, əziz izləyicilərim. Bugünkü videoda zəncir otu haqqında danışıram. Zəncir otunun faydalarını danışmaqla bitmir. İnanın ki, onu bilmirəm da, mən yerə göyə sığdıra bilmirəm. Bəzi şeylər var ki, sizlər bilirsiniz, öndə gedir. Ələxüsus da xərçəng xəstəliyi üçün, həm profilaktikası üçün, həm müalicəsi üçün. Bu, misal üçün, brokoli ola bilər. Brokolini düzdür, zobu olanlar az yeməlidir. Brokoli olsun, zəncəfil olsun, həmçinin də bu zəncir otu. O qədər sevirəm. Allahın bir möcüzəsidir. Alaqanqal da çox gözəldir. Zəncir otu da rus dilində advançikdir. Mən çox sevinirəm ki, bəzi hallarda siz özünüz də araşdırırsınız. Çünki indi internet zamanəsidir. Onlayn kitab oxuya bilərsiniz. Düzdür, mən onlayn oxumağı sevirəm. Mən belə yaxşı oxumağı sevirəm. Hətta gecələr siz yatanda mən oxuyuram, araşdırıram. Bütün professorların leksiyalarına qulaq asıram sakitlikdə. Təsəvvür edə bilirsinizmi? Bu zəncir otu haqqında da o qədər gözəl sözlər yazırlar. Sağalan xəstələrin şərhlərini oxuyuram. Hamısı yazırlar ki, necə də gözəl təsir göstərir. Tək xərçəng xəstələri üçün deyil. Siz inana bilirsinizmi? Vərəm xəstəliyi başda olmaqla, sidik kisəsində olan soyuq dəymə, iltihab olsun, sümük xəstələri olsun, xolesistit olsun, sarılıqda, canım sizə desin, xəstəlikləri saymaqla bitmir, əzizlərim. Bütün növ soyuq dəymələrdə, hepatitdə, görün nə qədər xəstəlikləri müalicə eləmək olur. Şəkər xəstələri, yəni çəkinmədən onu içə bilərlər. Həm müalicə edir, həm profilaktikası üçün içə bilərsiniz, istifadə edə bilərsiniz. Və ən çox dediyim kimi onkoloji xəstələrin, həm onkologiyanın profilaktikası üçün siz bilirsiniz ki, mənim ailəmdə cavan, sizdən uzaq, qulağınızdan uzaq xərçəngdən rəhmətə getdikləri üçün mən çox dərindən araşdırıram. O mənim elə bir yaralı yerimdir. Ona görə də çox araşdırıram, gecə-gündüz oxuyuram və həqiqətən də real sağalan insanlar var ki, bu həqiqətən də xeyir eləyibdir. Bu advançik, yəni rus dilində advançikdir, Azərbaycan dilində zəncir otudur. Çox xahiş edirəm, mənim bu videoma baxdıqdan sonra özünüz də araşdırın, görəcəksiniz. İçilmə qaydalarını hardan baxır, amma bu yeri var ki, siz onu elə bir yerdən almalısınız ki, biləsiniz ki, doğrudan da təmizdir, doğrudan da zəncir otudur. Misal üçün, mən indi sizə oranın ünvanını videonun axırında deyəcəm və videoya etiketləyəcəm onların səhifəsini. Siz bilirsiniz ki, mən güvənmədiyim yeri sizə demərəm. Çünki ora dindarların, Allaha inanan, Allahdan qorxan insanların mağazasıdır. Hər şey tərtəmizdir. Hətta yağlar belə orada təbii çəkilir, verilir. Gözəl xanımlar, dəyərli qardaşlarım. Ünvanı da sizə səsli şəkildə deyəcəm. Çünki videonun üstünə qoymaq olmur. Səhifələrinə də girib etiketləyəcəm. Girib baxarsınız, özünüz də görəcəksiniz ki, hər şey orada gözəl, təbiidir, təmizdir, naturaldır, orqanikdir. Hər bir şey gözünüzlə görüb alacaqsınız. Yəni zəncir otunu oradan özünüz müraciət edib ala bilərsiniz və biləcəksiniz ki, çox güman ki, çoxunuz artıq bilirsiniz ki, zəncir otunun həkimə düzdür, məsləhət etmək lazımdır, soruşmamış eləməyin, birdən sizə yan təsir göstərə bilər. Mən sizə araşdırdıqlarımı deyirəm ki, nələrə xeyir eləyir və oxumuşam da ki, hansı insanlar, çox insanlar xeyir tapıb. Çoxunuz bilirsiniz yəqin ki, öddə olan daşları, böyrəkdə olan daşları hətta deyirlər ki, əridir, ekzemaya xeyir eləyir, yaralar varsa yaralar tez sağalır. Yəni ki, bir şey əgər onkoloji xəstələrə xeyir eləyirsə, görün bu necə bir möcüzəvi bitkidir. Mən sizin hamınıza məsləhət görərdim ki, əgər hansısa bir nəsə allergiyanız varsa, uşaqlara olmaz təbii ki, hamilələrdir, həkiminizdən məsləhətsiz içməyin bunu, olmaz hamilələrə. Amma belə dediyim, saydığım sizdə problemlər olanlar, həkiminizə də məsləhət eləyib, çox açıq ürəklə onu, biz məsəl üçün, mən onu profilaktika üçün biz ailəliklə tez-tez içirik.
Bunu bir videomda da mən demişdim. Biz ailəvi profilaktika üçün içirik. Hətta 84 yaşında anam belə, Allah cəm analara ömür versin, o da içir. Çox adam özünü o qədər yaxşı hiss eləyir ki, hələ mənim saymadığım daha çox xəstəliklər var. Özünüz də oxusanız, YouTube-da baxsanız, kitablarda oxusanız görərsiniz, həkimlərə qulaq atsanız. Və indi isə ünvanı sizə səsli şəkildə deyirəm ki, gedib tapmanız çox asan olsun. Demək, 8-ci kilometr bazarına yaxın Lotus Ticarət Mərkəzini tanımayan yoxdur. Lotus Ticarət Mərkəzi ilə üz-üzə İrşad mağazası var. İrşad mağazasının arxasında 9 mərtəbəli bina var. 9 mərtəbəli binanın birinci mərtəbəsində əl dəva, hər dərdə bir dəva. Deyərdim ki, əzizlərim, həqiqətən orada hər dərdə bir dəva var. Ümumiyyətcə Allah ölümdən, qocalıqdan başqa hər şeyi səbəbli yaradıb ki, yəni bir qocalığın qarşısını alamırıq. Bunu Allah belə yaradıb ki, yaşımız ötdükcə qocalırıq. Düzdür, qocalığı biraz yavaşlada bilərik, amma ölümlə, qocalıqdan başqa dediyim kimi Allah yetirdiyi hər bir şeyləri sağlam qidalarla həyatda uzun, sağlıqlı yaşaya bilərik və bu göndərdiyi Allahın gözəl nemətləri, möcüzələrindən də istifadə edib sağlığınıza qovuşa bilərsiniz. Çünki əvvəllər heç bir aptek yox idi, heç bir həkimlər yox idi. Təbibləri gətirdirirdilər, bitkilərlə, otlarla müalicə edirdilər. Yəni ki, sizlər də özünüz araşdırın. Mən məsləhət bilərəm ki, profilaktika üçün də tez-tez istifadə edəsiniz. Həmişə deyirəm, vurğuluyuram, artıq bütün Azərbaycana səs salmışam. Əgər sağlıqlı qidalanmaq istəyirsinizsə, hətta zobu olanlar belə zobunuzun qaydasında olmağını istəyirsinizsə, onkoloji xəstəliklərdən özünüzü qoruyub sağlam qidayla, bağırsağınızı dərmansız, aclıq otusuz, senadesiz, hətta mən qara kömürü qrupumdakı xanımlara qoymuram içməyə, çünki qara kömür lazımalı bakteriyanı da, lazımasızı da yuyur aparır, bağırsağınızın florasını pozur. Sağlam qidalarla, tam təbii yolla hər gün qəbzlikdən azad olmaq istəyirsinizsə, sağlam 3 dəfə sağlam yeyərək aclıq olmaz, çünki immun sisteminiz düşür. Bir gün xurma yiyin, bir gün alma yiyin, belə şeylər olmaz. Heç mənim qrupuma gəlməsəniz belə bunlardan istifadə eləməyin, çünki qorxuludur, immun sisteminiz düşəndə xəstəliklər ayağa qalxır və mübarizə aparmaq qeyri-mümkün olur. Ona görə bircə dəfə 20 manat ödəməklə qrupuma gələ bilərsiniz. Əgər istəyirsinizsə, hər ay ödəmirsiniz, bir dəfə 20 manat verirsiniz. Nömrəmi videoda yaza bilmədiyim üçün sizə səsli şəkildə deyirəm. Necə deyirəm, eləcə də yaddaşa salın. Əvvəlinə 012 55 70 qoymaq lazım deyil. Ancaq üstə gələk yazırsınız. 7, üstə gələk 7 901 283 26 94. Yaddaşa salırsınız, Rusiyanın WhatsApp nömrəsidir. Mənlə istəsəniz əlaqə saxlayıb gözəl dəriyə sahib olursunuz. 3 dəfə sağlam yeyərək gözəl bədən quruluşuna 53 yaşım var. Belə əgər formada qalmaq istəyirsinizsə, buyurub qrupuma gələ bilərsiniz. Bütün sirlərimi sizlərlə bölüşürəm. Bütün videolarımda dediyim kimi şükürlərinizi bol edin ki, şükürləriniz çoxalsın, şikayətlərinizi azaldın ki, şikayətləriniz azalsın. Sağ olun.